Bələdiyyələrin fəaliyyətinin inkişaf etdirilməsi məqsədilə bir müddət öncə ölkədə fəaliyyət göstərən bələdiyyələrin sayı 2 dəfə azaldıldı. Eyni zamanda özünü maliyyələşdirən bu qurumların inkişafı məqsədilə qanuna dəyişikliklər edildi ki, bələdiyyələr çox şaxəli gəlir yerləri əldə edə bilsinlər. Bəs bələdiyyələrə qrant dəstəyi onların fəaliyyətinə necə təsir göstərəcək? Bunları konkret olaraq müxtəlif biznes təşkilatlarına, müxtəlif iş adamlarına çalışdırmaq lazımdır ki, onlarla birlikdə bunlar iş görsünlər. Bələdiyyələr özünü maliyyələşdirən qurum olduğu üçün büdcəsi, əmlak, torpaq vergisi və müəyyən rüsumlar toplamaqla formalaşır. Bundan başqa dövlət tərəfindən bələdiyyələrə il ərzində bir dəfə olmaqla dotasiya və subvensiya ayrılır. Lakin yenə də həm region, həm də paytaxt başında fəaliyyət göstərən əksər bələdiyyələr həyata keçirdiyi bir sıra layihələrdə maliyyə problemləri ilə qarşılaşır. Görülən işlər tam da hamını razı sala bilməz. Bu deyək ki, yox, bizim sakinlər razı yox, mümkün deyil. Yəni, bizim torpadığımız və sakinlər bu yörümdə apardığımız işləri tam ahətəsini eləyə bilmirik, tam ahətəsini görə bilmirik. Dövlət tərəfindən hər il bələdiyyələrə kömək, bəli, büdcəmizə kömək məqsədilə. Bələdiyyənin o, valla, mühasibatlıqda da mən dəqiq o rəqəmi sizə deyə bilmərəm ki, nə qədər, amma yetərincə deyil də, tam o qismən də, çünki dövlətlərdən nə qədər vəsait arasın ki, bələdiyyələrə. Yığılmış vergilərin hesabına, bir də hər il dövlət tərəfimizə olan dotasiya hesabına, mütəmadi də olsa xırda-xırda biz həmin layihələri həyata keçiririk. Amma təbii ki, ərazimizdə, xidmət ərazimizdə sosial layihələri bir az inkişaf etdirmək üçün bizim maliyyə dəstəyinə ehtiyacımız var. Biz əminik ki, bizə ayrılmış qrantın hesabına, dövlət tərəfimizə göstərilmiş bu etimadın hesabına həmin problemi aradan qaldırmağa bizə kömək dəstək olacaq. Millət vəkili Razı Nurullayev deyir ki, bələdiyyələrin daha effektiv fəaliyyət göstərməsi üçün ilk növbədə bu qurumların icra strukturlarından asılılığı dayandırılmalıdır. Bundan başqa, onların inkişaf etdirilməsi, müstəqil qərar verilməsi üçün bələdiyyələrə ciddi status verilməlidir. Bələdiyyəyə düşən insanların bir çoxlarının biznes potensialı yoxdur, amma hal-hazırdakı qanunumuz imkan yaradır ki, onlar biznes fəaliyyəti ilə məşğul olsunlar, pul qazansınlar və xidmət etdikləri sahələrdə yeni-yeni iş yerləri yaratsınlar, məktəb tiksinlər, uşaq bağçası açsınlar, poliklinika tiksinlər, pullu xidmətlər göstərsinlər. Amma bu çox az bir bələdiyyədə belə nümunə kimi yaradılıb. Bəs qanuna edilən dəyişiklikdən sonra bələdiyyələrə ayrılan qrantlarla onlar biznes fəaliyyəti ilə necə məşğul ola biləcəklər? Ümumiyyətlə, bələdiyyələr büdcədən ayrılan qrant, dotasiya və vergi gəlirlərindən başqa istiqamətlər üzrə gəlir sahələrinə başvurmaqda niyə maraqlı deyirlər? İnkişaf təşkilatlarına, həm xarici, həm yerli banklardan birləşdirmək olar ki, onlar birlikdə layihə həyata keçirsinlər. Dövlətin verdiyi dotasiya və subvensiya isə bir müştərək bir maliyyə kimi bələdiyyə tərəfindən ödənilsin. Tutaq ki, deyək ki, bir 100 minlik layihədir, 50 minli bank ödəsin, 50 minli də bələdiyyə. Onlar birlikdə bir layihə həyata keçirsinlər və bu verilsin bələdiyyənin ixtiyarına, bələdiyyə də oradan pul qazanıb, bankın pulunu qaytarır. Xatırladaq ki, bir neçə müddət öncə ölkədə fəaliyyət göstərən bələdiyyələrin sayı 2 dəfə azaldıldı. Məqsəd isə bu xidmət sahəsinin fəaliyyətini daha da inkişaf etdirməkdir. Rəşad Vəkiloğlu, Amil Əliyev, Space Xəbər.